Uyghurlarının mevcutluğu ve milli ruh. İnsanların milli ruhunun payda buluşu da, insanların öz milletinin pahırlanış duygusu nahayti muhim rol oynaydı. İnsanların öz milletinin pahırlanış duygusu, o milletinin dünyaya koşkan töhpisi ve o milletten çıkan meşhur şahsler, kahramanlar ve siyasi, ictimai liderlerinin az köplükeye bağlıq buludu. Meşhur şahsları, kahramanları ve başlamçılık rolünü oynaydıgan liderleri yok millet, küçünü bir yerge toplayalmaydı, çeçilip gitidu ve zavallıqı yüzünüdü. Her kandaq insanın xalq arasındaki ve cemiyetteki hürmet abroyi, o insanın samimiyetliki, uzun müddetlik tırışçallıqı ve cemiyetki koşkan töhpisi neticesi de asta-asta tiklindigan bulup, ondaq insanlar yalğız, xalqçılı izzet abroy ve hürmetki sazavar bulup kalmasın, belki xalqçılı belgilik başlamçılık ya ki liderlik rolünü oynaydı. Onlar öz nüfuzi ve xalq içindeki təsirden faydalanıp, cemiyetin tertibini qoğdaş, adalet ve haqqaniyet üçün avaz çıxırışta aktif rol oynayıp ve cemiyette belgilik özgürüş payda qılanışı mümkün. Kişiler o insanlarını özgü ülke qilişi ve onlarının təsirde vətən millet üçün paydalıq işlerini qıladığan yaramlıq insanlardan bulup yetişip çıxışı mümkün. Şu sebepten dünyada ronaq tapqan dövlət və millətlər xalq içində təsiri var, tunulğan məşhur şəxslərini texımı yaxşı təsvirləş arqılıq xalq içində ülgü yaratıb, xalqının milli pəxrilniş ruhini küçəydirdi. Amma nəhayətə əfsus, bizdən bəzi insanlarımız xalq içində təsir var, tunulğan məşhur şəxslərini bir-birləb inkar qılıb, onlarını heç nərsə yarmaz qılıb təsvirləb, hətta onlarını xain qılıb körüstüş arqılıq, onlarının xalq içindeki obrazi ve təsir gücünü bütünləy vayran qılışqı urunuvadıdı. Xalq hürmet qılğan, çoğun bilgən liderlerini, məşhur şəxslərini, qəhrimanlarını inkar qılış və ya ki onlarını xain qı çıxırış, xalqının onlardan pəxriliniş duyğusunu və millətinin kəlgüsüge bolğan işençisini sundurdu, hətta vayran qılıdı. Əgər xalqının öz millətidin və öz milleti işçidin çıxan liderlerden, qəhrimanlardan, məşhur şəxslərdən pəxirliniş duyğusu və öz milletinin kəlgüsüge bolğan işençisi vayran qılınsa, ondaq milletinin milli ruhi və kəlgüsünün söz içiş qiyin boludu. Millet zavallıqı yüzünüdü. Xitayının 2000 yıl ilgiri yazılğan Xalqını kontrol qilishinin 5 xil usuli degen kitabda otturgu qoyulğan Xalqını kontrol qilishinin birinci usuli aciz arqılıq küçlükünü yok qilish. Eski arqılıq yaxşını yok qilish bulup, onun da mundaq deyilgen. Hökumet eğer küçlük ve akıllı xalq bilen zoravan küçünü yokatqanda, qilip qalğını küçlük ve akıllı xalq bulup, onlarını başquruş qiyin boludu. Neticede hakimiyet acizleşip gedidu. Hökumet eğer aciz ve nadan xalq bilen küçlük ve akıllı küçlerini yokatqanda, qilip qalğını aciz ve nadan xalq bulup, onlarını başquruş köp asan boludu. Neticede hakimiyet küçlünüdü. Yani, xalq güçlengende hakimiyet acizleşidu, xalq acizlaşqanda hakimiyet güçlünüdü. Yani, bir millet ya ki bir toplumunu acizlaştırışının en önümlük usulü, eskilerinin kolu bilen yaxşılarını, död, nadan kişilerinin kolu bilen akıllıq kişilerini yok kılganda, o millet ya ki toplum acizleşidu, zavallıqı yüzünüdü. Engiliyelik meşhur yazıcı ve mütefekkür George Orwell mundaq degen. Bir xalqni vayran qilishning eng unumlik usuli ularning tarixiga bo'lgan tunishi va tushunchisini inkor qilish va yo'q qilish. Bugungi kunda Xitoy hukumatining Uyg'urlarni vayran qilish uchun ularning tarixiga bo'lgan tunishi va tushunchisini qanday yo'q qilayotganligini ko'rib turibdimiz. Xitoyning harbiy olimi Sunzi 2500 yil ilgari mundaq degan. Birinchi, düşman davlatlarning munavvar narsalarini xalqining nazardan tushiringlar. 2. Ularning liderlarining muvaffaqiyatlarini xunuklashtirish orqali xalqni o'z liderlarini yaratmaydigan holga keltiringlar. 3. Vijdonsiz va axloqsiz kishilar bilan hamkorlik o'rnatib, foydalaninglar. 4.
düşmən xalqçılığı, ittifaqsızlıq və cidəl macralarını avutunlar. 5. Rəqiblərinin ənənələrini zanlı qılınlar. Növətdə uyğurlar özlərinin mövcudluğunu saxlab qılış üçün türlük xırslarına düş kiləvatqan bulub, Xitay uyğurlarını öz içindən parçalab, özünü inkar qıldığan usul bilən uyğurlarının milli ruhunu sündürüşqa urunmaqda. Muşundaq bir peyiddə, millətinin mövcudluğuna vicdani burcu bilən qaraydığan hər bir uyğurunun özlərinin qədirlik adəmləri və nərsələrini qoğdaş və onunla iyi buluş məcburiyyəti var.